Salam əziz izləyicilər və fikirli kanal takipçiləri. Bugün sizlərin qarşısında möhtəşəm bir kontentlə yenə qarşınızdayım. Bugün sizlərə əlinizdə olan hard diskləri necə istifadə etmək olar, bunları kompüterinizə taxaraq bunu necə istifadə etmək olar, ətraflı bir məlumat vermək istəyirəm. Ümid edirəm ki, bu video sizlər üçün faydalı olar və bu videoda maksimum insanlar bəyənər və sizlər üçün faydalı olar. Gördüyünüz kimi əlimdə 2 ədəd xarici bir hard disk var dostlar. Bunlar birisi notebooklar üçün olandır. Və ya da PlayStation'ların içərisində bu şəkildə notebooklara gedən hard disklər var. Birisi isə personal kompüterlərimizdə və ya da kameralarda istifadə olunan NVR-ların içərisində istifadə olunan hard disklərimizdir. Bunları əlinizdə fərz edirəm ki, bu şəkildə var və bunların içərisində siz fayllarınızı və şəkillərinizi, videolarınızı, fərq etmir bu oyunlarınızı siz kopyalamaq istəyirsiniz və evinizdə saxlamaq istəyirsiniz və bunları notebookunuza necə bağlaya bilərsiniz? Bunun haqqında video çəkmək istəyirəm. Bilirəm ki, bunu çoxlarınız bilirsiniz və yaxud da bunu bəziləriniz bilirsiniz, amma bunu bilməyənlər üçün bu videonu çəkirəm dostlar. Ümid edirəm ki, bilməyənlər üçün mənim faydalı ola bilərəm. İlk öncə baxın, bu şəkildə gördüyünüz kimi bu hard diskimiz var. Fərqi yoxdur, bunun nə qədər ola bilər, bunun yəni 1 terabaytlıq da ola bilər, bu 500 gigabaytlıq da ola bilər. Yəni bu əlinizdə varsa və yaxud da bunu hardansa bir xarab olan bir notebookunuz olubsa və yaxud da sizin əlinizdə bir necə deyirlər, bu əlavə bir varsa, bunu atmayın. Yəni istifadə etmərək deyil, qırağa atmayın. Yəni əlinizdə bildiyiniz kimi flash kartlar var. Kompüterlə yaddaş da var, bilirəm, amma əlavə olaraq videolarınız və şəkillərinizi bunun içərisində saxlaya bilərsiniz. Və yaxud da bunları PlayStation'da istifadə edə bilərsiniz. Bunu da istifadə edə bilərsiniz. Yəni göstərəcəm indi. Bu ayrı bir video olacaq. Yəni PlayStation'da necə taxıb istifadə etmək olur, onu ayrı bir videoda hazırlayacağam. Sadəcə bu videoda kompüterdə necə istifadə etmək olar, bunu göstərmək istəyirəm. Dostlar, baxın, bu şəkildə əgər bunu kompüterinizə taxıb promo istifadə etmək istəyirsinizsə, bu şəkildə əlimizdə baxın USB to SATA kabeli var dostlar. Baxın bu şəkildə bir başı USB kabeldir, bir başı isə baxın hard diskimizə gedir. Arxasını çevirdikdə də burada power bölməsi var. İndi isə başa salacağam sizə bu nə işə yarayır. Bu şəkildə əgər promo şəkildə bu notebookumuza gedən hard diski siz kompüterinizə taxıb istifadə etmək istəyirsinizsə, ilk öncə bunu bu şəkildə ehtiyatlı bir şəkildə hard diskinizə taxırsınız və hard diskinizə taxdıqdan sonra indi notebookumuzu gətirək. Necə notebookumuza bağlayırıq bunu. Hard diskimə taxdıqda baxın bu şəkildə bizdə USB girişləri var. Yəni bu iki başlı olur USB-si. Bunun bu iki tərəfli olan USB girişini kompüterinizin USB hansısa bir aktiv USB portuna taxırsınız dostlar. Taxdıqda gördüyünüz kimi baxın bu şəkildə işığı yanır dostlar içərisində. İşığı yandıqdan sonra notebookumuzda gəlin notebookumuzun ekranına keçək və notebookumuzun ekranında necə olur onu göstərək. Baxın bu şəkildə hard diskimizi notebookumuza bağladıqda baxın ekrana bu şəkildə yazı gəlir. Yəni aktivdir deyə belə bildirim gəlir. Tapqalarınız baxın gəlir, siz kompüterimə daxil olursunuz və baxın gördüyünüz kimi bu şəkildə hard diskim burada görsənir dostlar. Baxın bu şəkildə. İstərsəniz bunu formatlaya bilərsiniz buradan. Sağ klik edərək buradan biçimləndir bölməsi var. Bu biçimləndir dedikdə burada siz NTFS və expat şəklində burada gördüyünüz kimi bunu formatlaya bilərsiniz. Yəni formatladıqda təbii ki, içərisində şəkilləriniz falan və yaxud da Windows fayllarınız varsa bunlar hamısı silinir dostlar. Baxın bu şəkildə formatlayaraq içərisinə şəkillərinizi və yaxud da istədiyiniz bir oyunu və yaxud da faylınızı ata bilərsiniz dostlar. Bu şəkildə. İndi isə gəlin keçək. Söhbəti uzatmadan
personal kompüterlərdə olan hard diski necə kompüterə bağlamaq olar, onun haqqında sizə bir məlumat verək. Dostlar, keçdik indi isə biz personal kompüterlərdə olan bu şəkildə, baxın, böyük bir şəkildə olan bir hard diskimiz var. Bunu biz kompüterə necə bağlaya bilərik? Yəni, içərisinə şəkil falan ata bilərik. Yenə bu kabeldən istifadə edəcəyik, amma lakin buna power, güc olaraq əlavə bir adapter lazım olur dostlar. Baxın, bu şəkildə göstərirəm. Yəni, bu da nəyə görə lazım olur? Dediyim kimi, bu personal kompüterlərdə çerez power gücü ilə işləyir deyənə, yəni SATA power ilə işləyir deyənə, bunun üçün bizə 12 voltdan işləyən fərqi yoxdur. Məndə indi bu şəkildədir, böyük bir şəkildə adapterdir, amma sizdə bir sadə bir 12 voltluq, bax indi sizə göstərəcəm. Sadə bir 12 voltluq bu şəkildə başlığı olan, kamerada yaxınlaşdıram, görürsünüz mü bilmirəm. Bu şəkildə başlığı olan bir adapter olsa yaxşı olur. Yəni burada fikir verməniz olur ki, 12 volt olsun. Ya aşağı ya da yuxarı olmasın, yoxsa hard diskinizi istifadə edə bilməyirsiniz. Burada nə edək dostlar? İlk öncə yenə göstərdiyim kimi bu şəkildə bunun başlığını daxil edirsiniz hard diskimizə ehtiyatlı bir şəkildə. Yəni bunu taxtada heç bir şəkildə, yəni aşağı yuxarı belə etməyin. Çünki bunların pinləri yumuşaq olur. Yəni həddindən artıq yumuşaq olur, yerinə qırıla bilər. Taxdıqdan sonra dostlar bu şəkildə power kabelimizi indi açırıq. Power kabelimizi açdıqdan sonra baxın bu şəkildə gördüyünüz kimi başlığı var. Bayaq da göstərdiyim kimi, gördüyünüz kimi girişi var bu şəkildə, baxın powerinin. Bu şəkildə powerini taxırsınız. Taxdıqdan sonra həmən bu adapterimizin başlığını normal olaraq prizə, yəni toka taxırsınız. Dostlar, toka taxdıqdan sonra baxın bu şəkildə yenə USB kabelimizin iki başı olan tərəfini kompüterimizin hansısa bir USB portuna daxil edirik. Daxil etdikdən sonra baxın gördüyünüz kimi artıq başında işığı yanmağa başladı. Baxın kompüterimizə qoşuldu. Kompüterimizə qoşulduqdan sonra indi kompüterimizə keçəcəyik və bu necə istifadə etmək olar? Baxın işığı. Bu fikir verərsəniz, buradakı əgər power kabelini çıxarsaq bu işləməyəcək. Yəni bu şəkildədir. Daha sonra buradan bayaq göstərdiyim kimi də kompüterin ekranından yenə bunu aktiv bir şəkildə baxın istifadə edə bilərsiniz dostlar. Bu şəkildə oyunlarınızı falan bu şəkildə istifadə edə bilərsiniz. Dostlar, bir önemli bir şey de sizler için göstermek isterim. Siz bu şekilde hard diskinizi taxdınız və bildiyiniz kimi hard disklər xəbərsiz bir şəkildə kompüterdən çıxdıqda, yəni necə deyirlər, xəbərsiz bir şəkildə bu kompüterdən çıxdıqda hard disklər zədələnə bilir. Eynən bu PlayStation-da keçərlidir və yaxud da bu notebook üçün də xəbərsiz bir şəkildə topdan çıxardıqda hard disklər bad sektorlar yarana bilər. Onun için siz ehtiyatlı bir şəkildə hard diskinizi çıxartmaq üçün bu şəkildə klik edirsiniz. Mən Windows 7 istifadə edirəm. Bu Windows 10'da da eynidir. Baxın bu şəkildə gördüyünüz kimi donanım güvənli qaldır bölməsi var. Buna sağ klik edirsiniz. Sağ klik etdikdə USB Master Device aygıtını çıxar. Bu şəkildə klik edirsiniz və hard diskinizi güvənli bir şəkildə çıxartmış olursunuz. Baxın bu şəkildə görsənmin, ondan sonra çıxarda bilərsiniz dostlar. Dostlar, videomuz bu qədər idi. Xahiş edirəm kanalıma abunə olun və bəyənin ki, maksimum belə videolara sizlərin qarşısında olaq. Qeyd edim ki, bundan əvvəl də çəkdiyimiz kimi PlayStation 4-də və yaxud da PlayStation 4-də yaddaşını necə dəyişmək olar, onun haqqında video çəkmişdik. Buradan videoların üzərinə əlavə edirik. Klik edərək siz də oradan belə videoları izləyə bilərsiniz. Təqdim etdi Fikirli kanalı.